Salam əziz izləyicilər. Qoşulur rayonu Məhəmmədi qəsəbəsində 15 mərtəbəli binanın 6-cı mərtəbəsində 3 otaqlı kupçalı qına evi satılır. Bina magistral yolun üstündə Arazma marketin üstündə yerləşir. Yaşlı insanlar üçün skamyekalar quraşdırılır. Bura binanın girişidir. Lifti də işləyir. Çox təmiz səliqəli binadır. Daxil oluruq mənzilimizə. Mənzilin ümumi sahəsi 110 kvadratdır. Sənət kopçadır. Geniş foyesi var. İstili sistemi kombidir. Bura mətbəxidir. Qiyməti 90 min manatdır. Yəni alıcı olsa yendirim olmayacaq. Kimə qismət olacaqsa Allah xeyrini versin.